Çerkesi növbəti verilişimizdə yeni qonaqlarımız var. Yeni qonaqlarımız özlərini təqdim edəcəklər. 61 nömrəli məktəbin 6-cı sinifində oxuyuram. Əlavə bacarığın nədir? Mən xarici rəqsləri bacarıram. Xarici rəqslər. Bəs Günaysə? Mən Elfar İbrahimov adına 167 sayılı tam orta məktəbdə təhsil alıram. 7 A sinifində oxuyuram. 7 A sinifində oxuyursan. Bəs sənin əlavə bacarığın nədir? Rəqs eləmək, şəkil çəkmək, vaxtlatmaq. Bax, Zəmrə və Günay. Sizin modeliyə həvəsiniz haradan yaranır? Mənim modeliyə 5 yaşım mənəvəsi var idi. Və anam dediyi üçün ikinci də qərarı eyni oldu. Üçün mən gəldim. Mənim də uşaqlıqdan ən böyük arzum olub. Aktrisa çalışıqlardan marağım daha da artıb və bir yerdə kəndəcək. Aktrisa həm də eyni zamanda modeldir. Bəs yaxşı, səncə aktrisalığı daha çox aktrisa olmaq istəyərsən, yoxsa model? Model. Model. Yaxşı, bu modelliyin fərqliliyi nədir ki, siz bu modeli? Kimə baxıb öyrənmişsiniz modelliyi? Hansı modelə? Hansı modelə baxıb modelliyi öyrənmişsiniz? Sevmişsiniz? Mən dənə çalışıram. Türkiyədə. Bəs yaxşı, Azərbaycanda model yarışmalarına baxırsınız da düzdür. Uşaq model yarışmaları, böyük model yarışmaları, fərqi yoxdur. Azərbaycandakı model yarışmaları sizi davam edilir. Bizim modellərimiz xoşluğa gəlir. Bəli. Bəs yaxşı, xarici bayağıdan da bax Türkiyədən naşırıq da. Türkiyə modelləri yaxşı inkişaf edir, daha çox inkişaf edir, yoxsa bizim modellər? Bizim modellər. Türkiyə. Sən nəyə görə bax, zəmin edirsən bizim modellər, Cünay Əmma deyir, Türk modellər. Nəyə görə bizim modellər? Bizim modellər çünki müəllimlər sevə-sevə öyrədir, gəlinlər də sevə-sevə öyrənirlər və iştirak edədilər həvəslə. Bəs, Cünay. Səndə belə çıxır ki, sənin cavabından biz belə nəticəyə gəlirik ki, bizim modellər, Türk modellərinin nisbətən hələ inkişaf eləməyiblər. Çatışmamazlıqları çoxdur, düz deyil. Bəs bayaqsa sənə nə edirlərin çatışmamazlığı? Nələr öyrənsələr, nə edirlər daha yaxşı olan? Mənim ikisi də yaxşı, iki ölkə də yaxşı təmsil edir. Bax, ən çox hansı ölkədə deyək ki, tanınmış model olsun, ən çox hansı ölkədə podiuma çıxmaq istəyərsiniz Azərbaycanın ölkədə? Koreya. Türkiyə, sən? Koreya. Koreya. Nəyə görə Koreya? Xoşuma gəlir. Türkiyədə xoşuma gəlir, Koreyada, amma podiuma Koreyada çıxmaq istəyərsiniz. Yaxşı, bəs ən böyük arzunuz nədir? Ən böyük arzum mənim burdan birincilik... Yarışda birinciliyi götürmək. Bəli. Bəs sənə öyrənib Koreyada yaşamaq. Dil öyrənib Koreyada yaşamaq. Sən bu Koreya həvəsinin səbəbləri nədir? O bu Koreyada nədir sən? K-pop. O kim? Mahnılar, Koreya mahnılarını. Koreya mahnılarını oxuyun. Ha, o səni həvəsləndirib Koreyaya. Sən onun mahnılarını xoşlanma. Koreyanın yaşamaq başqa. Ümumiyyətlə ölkəni çox sevirəm. Ha, Koreya ölkəsini çox sevirsən. Və sən hansı ölkəni çox sevirsən? Mən öz ölkəmizi xoşlayıram. Öz ölkəmiz daha yaxşıdır. Bax, əlavə kurslara məşqləri gedirsiniz. Fərqi yoxdur, hansısa biləsin, hansısa şey yoxdur. Yox. Yaxşı, onda bax, iştirakçılarımızdan keçən vermişimizdə soruşduq, onların hərisi bir kursa gedir. Sizin indi artıq dərslərimiz başlayır. Düzdür. Bax, modelli ilə məktəb. Dərslərimizdə necə oxuyursunuz? Əvvəlcə onu deyim. Kim yaxşı oxuyur, kim normal, kim pis? Normal. Bax, dərs sistemi də ağırdır. Düzdür. Və ya dərslərlə bu modelli necə çatdırıldığı sözü yorulmuşsunuz? Xeyr. Mən arada. Arada yorulmuş. Sən həftədə bir dəfə olursun məşqlə, düzdür. Yaxşı, müəllimimiz sizi qanun edir.
Aytan müəllimimiz də dərs keçir. Yaxşı. Mən Aytan müəllimin dərslərini çox xoşlayıram. Xoşunuzə gəlir, yaxşı anlatır. Öyrənmək çətin gəlir, yoxsa yox? Aytan müəllimin dilindən çətin gəlir. Bəs yaxşı, siz də bax, sizin digər işlərsiz dostlarınız olan. Düzdür olacaq. Amma bu bir sual verirəm, amma tam çəmini düzgün çəkdir. İndi siz qızsız olanları danlar və qızlardan da. Sizcə birinciliyi orada kimdir? Bax, siz iştirakçı olmasınız. Yəni ki, heç qız iştirakçı görsünüz. Nə sən, nə də cümlə iştirakçı deyirsiniz. Sizcə olanlardan kim seçilər birinci, qızlardan kim seçilər? Bir-bir cavablar. Məncə qızlardan nə gəlmək? Məncə olanlardan isə o uzun boylu olanlardır. Natiq. Natiq. Sən nədə? Bəli. Yaxşı, nəyə görə? Onlar çox öyrəniblər, ona görə. Qəşəkdir. Yox, amma bax. Və ikinci dəfədir gəlirlər, ona görə onlar bizdən daha çox görürsünüz. Yox, keçən yarışmanı biz çəkdik. Çəkilişlərini biz edək. Keçən yarışmada, məsələn, uşaqlardan, qızlardan birinciliyi də tamam başqa qabul etirdi. Yaşda bilir, hamından kiçilik. Amma gəldi birinciliyi o götürdü. Oğlanlardan da birinciliyi tamam başqa adam götürdü. Natiq orada da iştirakçı. Yecanə orada da iştirakçı. Amma tamam başqa adam götürdü. Yəni siz özünüzə inansınız, arxanısınız ki, birinci ola bilərsiniz. Hə? Dərslər çətin gəlir, bir dənə onu deyim. Öyrənmək çətin gəlir. O qədər də yox, mənə görə. Dərslər daha çox nə çətin gəlir? Dönmələr, yediş, hansı? Mənə çətin gəlir. Sənə çətin gəlir, dostum, mən sənə... Biraz yeriş. Yeriş. Yerişdə nə də çətin gəlir? Əllərimi arxaya yaxşı qoya bilmirəm. Bax, neçə dərsə sən də tam mükəmməl öyrənə bilərsin. Zəminə, sən bana neçə dərsə tam öyrənə bilərsən, Aytan müəllimə izah elə bilirlər. İki həftə. İki dərsə. Həftədə bir dəfə olur, hədərsiniz. İki dərsə sən. Vəzirləyicilərimiz görürək, üçüncü dərsdə artıq uyuyacaq. Bəs sən nə? Məncə də iki dərsə. İki dərsə. Biri gedib, biri qalıb. Yəni, digər ki, növbəti dərsdə siz hazırsınız. Yəni, biz maraqlandıq. Aytan Məhmədən ki, Aytan Məhməd dedi ki, final görüşü mənim tələbələrim tam hazır olandan sonra olacaq. Yəni, siz nə qədər tez hazır olsunuz, final görüşümüzdə o qədər tez olacaq. Yarışmanın final günündə sürpriz qonaq kimi görmək istəyərsiniz? Stilist Əfruz Əmirov. Günay cavabını verir. Bəs sən zəminə? Azərbaycanlı müğənnilərdən, aktyorlardan, aktrisalardan. Sevdiyi müğənni var Azərbaycan? O qədər də yoxdur. Daha çox kimə qulaq asırsan Azərbaycanlı müğənni? Müğənnilərdən yox, reperlərdən qulaq asırsan. Kimə? Epe Ümit. Epe Ümit. Onun adı çəkdir. Bəlkə vaxtı gördü sənin yüzünda. Bəyəndi, gəldi, final görüşdü. Bəs sənə görür, bu mikrofonu da götürdü, elan elədi ki, mən bugünləri zəminəyə görə gəlmək. Ola bilər, fənlərdən, dərslərimizdən daha çox hansı fənni çox seviyorsunuz, çox gəlmişsiniz? Azərbaycan dili, rus dili, ədəbiyyat, fizika. Fizika. Bəs sən günə? İdman, ədəbiyyat. İdman, ədəbiyyat. İdman, ədəbiyyat. İdmanı bildi. Sən o sağlamadır. Bəs ədəbiyyatın nə istəyir? Şeyyidərlər. Şeyyidərlər. Bəs sən fizikanı nə maraqlı gəlir sən fizikada? Digərlərin bildiyi, ısrını bildiyi, Azərbaycanını bildiyi. Bax, fizika fənnində sən nə maraqlı gəlir, nə zorda? Fizika fənnində orada sürün şeyləri başa salmırlar. Mənə maraqlı gəlir sən, mənimə yaxşı danışır. Çox gözəl. Bax, son olaraq sizi burada izləyənlər, məktəb dostlar burada, iştirakçılarla, digər iştirakçılarla, sizi sevməmlərlə, valideynlərlə, hamı, ümumiyyətlə, kim baxırsa sizə, nə arzulayarsınız?
Mən müəllimələrimə və sinif yoldaşlarıma, parta yoldaşıma və ən əsas da Laya müəllimə buradan xahiş edirəm ki, mənə dəstək edirsinlər və salamlarımı göndərim. Bütün izləyicilərimə, məktəbdəki dostlarıma, sinif yoldaşlarıma, müəllimələrimə salam göndərirəm. Ən əsas da Aysən müəllimə buradan salam göndərirəm. İnşallah mənə dəstəkləyirsiniz. Və əziz izləyicilər, günlə verilişimizin də sonuna gəldik, çatdıq. Bir daha qeyd edim ki, bugünkü verilişimizin qonaqları Little Gold Model 2019 yarışmasının iştirakçıları Zəminə və Günay idi. Növbəti verilişlərimizdə növbəti qonaqlarımızla görüşənə qədər.